Kürdəmir rayonunda 2003-cü il təvəllüdlü Asim sevgi münasibətində olduğu yetkinlik yaşına çatmayan Ləmanla cinsi əlaqədə olub. Teleqrafın əldə etdiyi məlumata görə Asim Kürdəmir şəhərində valideynlərinin mülkiyyətində olan evdə özünə aid yataq otağında Ləmanla onun öz razılığı ilə heç bir zor tətbiq etmədən qeyri-təbii yolla cinsi əlaqədə olub. Növbəti gün saat 15 radələrində yenidən yaşadığı evin yataq otağında Ləmanla təbii yolla cinsi əlaqədə olub, onun qızlıq pərdəsinin tamamlığını pozub. Axırıncı dəfə isə 2024-cü ilin aprel ayının əvvəllərində həmin yerdə onunla cinsi əlaqəyə girib. İstintaq orqanı tərəfindən Asimin barəsində Cinayət Məcəlləsinin 152.1 14 yaşına çatmış, lakin 16 yaşına çatmayan şəxslə cinsi əlaqədə olma və ya seksual xarakterli digər hərəkətlər etmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Asim ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, ailəsi ilə Kürdəmir şəhərində yaşayır. Ləmanla təxminən 2023-cü ilin əvvəllərində hazırlıq kursuna gedən zaman küçədə tanış olduq. Həmin vaxtda mütəmadi olaraq telefonla danışırdıq. Kürdəmir rayonu ərazisində görüşərək söhbət edirdik və beləliklə bir-birimizə sevgi hisslərimiz yarandı, deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, 2023-cü ilin noyabr ayında söhbət zamanı Ləmanla evdə heç kim olmayan zaman görüşüb, cinsi əlaqədə olmaq barədə razılaşıblar. Həmin gün saat təxminən 14 radələrində ailə üzvlərin Bakı şəhərində olduğuna görə Ləmanla görüşdük. Onu evimizə apardım və qeyri-təbii yolla cinsi əlaqədə olduq. Bundan sonra növbəti dəfə saat təxminən 15-16 radələrində yaşadığım evdə heç kim olmadığından Ləmanla görüşdüm, onu yaşadığım evə apardım. Yataq otağında cinsi əlaqədə olduq. Qızlıq pərdəsi pozuldu. Daha sonra Ləman mətbəx otağına keçərək yataq dəstinin də paltar yuyan maşınına atıb yudu. Yataq dəsti yuyulan kimi birlikdə çay içdik, sonra Ləman evlərinə apardım, deyə o ifadəsində göstərib. Asim qeyd edib ki, daha sonra Ləmanla mütəmadi telefonla əlaqə saxlayıb, onunla parkda və küçədə görüşüblər. Ləmanla WhatsAppda intim mesajlarla danışmışıq. Bundan sonra Ləmana bir neçə dəfə cinsi əlaqədə olmağı təklif etsəm də, müxtəlif bəhanələr gətirərək imtina etdi. Sonuncu dəfə telefonla danışarkən yenidən cinsi əlaqədə olmaq barədə razılığa gəldik. 2024-cü ilin aprel ayının əvvəllərində görüşdük. Birlikdə idarə etdiyim avtomobillə yaşadığım evə getdik. Evdə yenidən təbii yolla cinsi əlaqədə olduq. Hazırda Ləmanla nişanlanmışam. Yetkinlik yaşına çatandan sonra el adəti üzrə toy edərək ailə həyatı quracağıq, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Ləmanın sözlərinə görə valideynlərinin nikahları 2022-ci ilin iyun ayında məhkəmə qaydasında ləğv edilib. Məhkəmənin qərarına əsasən bacılarımla anamın yanında qalmışıq. Hazırda Kürdəmir şəhərində kirayədə yaşayırıq. 1-ci sinifə Kürdəmir rayonunun kəndində yerləşən orta məktəbdə başlamışam. 3-cü sinifdə qədər orada oxumuşam. 3-cü sinifi Kürdəmir şəhərində tam orta məktəbdə 5-6-cı sinifləri şəhərin digər məktəbində davam etmişəm. Valideynlərim boşandıqdan sonra başqa məktəbə keçmişəm. Hazırda həmin məktəbin 8-ci sinifində oxuyuram. Bacım Günay və Günel də həmin məktəbdə oxuyurlar. Günay 3-cü sinifdə, Günel isə 6-cı sinifdə təhsil alır. Anam isə Kürdəmir şəhərində ticarət mərkəzində satıcı işləyir, deyə Ləman ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, 14 may 2024-cü ildə bacısı Günayı məktəbdən götürmək üçün gedərkən anasının sevgilisi Sənan küçədə maşını onun yanında saxlayıb və axşam vaxtı küçədə nə gəzirsən deyə soruşub ondan maşına oturmasını bildirib.
Ondan çəkindiyimdən maşına oturdum. Sənan maşını məktəbə doğru sürərək bacımı məktəbdən götürdü və evə aparmaq istədi. Həmin vaxtı sevgilim Asim də uzaqdan küçə ilə arxamca gəldi. Mənim maşına mindiyimi görən Asim Sənanın maşınını saxlatdırdı. Sənan aşağı düşüb Asimlə söhbət etməyə başladı. Həmin an maşından aralanıb qaçdım. Ərzaq mağazasının qarşısına gələrək oradan taksilərimdən birinə əyləşdim, evimizə qayıtdım. Evdə anama Sənanın mənim dalımca gəldiyini dedim. Anam da mənə göz qulaq olmağı Sənana tapşırdığını bildirdi, deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Ləmanın ifadəsinə görə növbəti gün Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə zəng edərək Sənanın onun maşına əyləşdirərək aparması barədə məlumat verib. Daha sonra atam Əsədə zəng edib məni aparmasını xahiş elədim. Atam da gəlib məni apardı. Asimin valideynlərimin boşandıqdan sonra təxminən 2022-ci ilin iyun aylarından tanımışam. Həmin vaxt reportyor hazırlığına gedəndə Asim məni görüb bəyəndi. Daha sonra Instagram sosial şəbəkəsində yazışdıq. Hazırda aramızda sevgili münasibətləri var. Onu sevirəm, o da məni sevir. Asimlə münasibətdən anamın da məlumatı var. Həmin ərəfələrdə xalam qızı Cəmilə sevgilim Asimə yazaraq güya mənim qız uşağı olmadığımı bildirib. Məni ləkələməyə çalışıb. Asim qız uşağı olub olmadığımı soruşanda ona daha əvvəl heç kimlə cinsi əlaqədə olmadığımı, bəkarətimi qoruduğumu bildirməyimə baxmayaraq mənə tam inanmadı. Asimlə söhbət edən zaman birlikdə cinsi əlaqədə olmaq barədə razılaşdıq, deyə Ləman ifadəsində göstərib. Zərər çəkmişin sözlərinə görə təxminən 2023-cü ilin günorta saatlarında Asimlə görüşəndə onu Dörd Yol adlanan ərazidə yerləşən fərdi yaşayış evinə aparıb. Görüş zamanı Asim öz razılığımla mənimlə qeyri-təbii yolla cinsi əlaqədə oldu. Bir həftə sonra günorta saatlarında Asimlə görüşərək onların evinə getdik. Evdə yenə heç kim yox idi. Öz razılığımla təbii yolla cinsi əlaqədə olduq. Asim mənim həqiqətən qız uşağı olduğuma inandı. Cinsi əlaqədə olmağımı əsas səbəb Asimi inandırmaq idi. Bundan təxminən bir ay sonra Asimin xalası Nəcibə bizi Kürdəmir rayonunun kəndində öz evlərinə qonaq çağırdı. Asimlə birlikdə oraya getdim. Qonaqlıqdan çıxdıqdan sonra həmin kənddə Asimin qardaşı Elçinin evinə getdik. Elçin və ailəsinin evdə olmamasından istifadə edərək ikinci dəfə təbii yolla cinsi əlaqədə olduq. Asim mənə 18 yaşım olanda evlənəcəyimizi bildirdiyinə inanaraq özümü ona təslim etmişəm. Yalnız sevgilim Asimlə cinsi əlaqədə olmuşam, deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Kürdəmir rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Asimin barəsində Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsi tətbiq olunub, ona 1 il 6 ay sınaq müddəti olmaqla 11 ay 29 gün şərti cəza verilib.